canlı kitap layihəsi Narın dəstəyilə yayımlanır. Nar təhsil və elmə, mədəniyyət və mariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandı. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, mariflənməni təşviq eləməkdir. İnsanların mütaliyə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Nəcəf bəy Vəzirov Müsibəti Fəxrəddin 3-cü məclis Vaqı olur Cahangir bəyin bahçasında. Cahangir bəy tüfəngə söykənib, bikef durub ayaq üstə. Cahangir bəy Uf, belə ömür keçirməkdənsə ölüb qutarmaq yaxşıdır. Allahın bir bəlasıdır ki, düşmüşəm. Yemək yox, içmək yox, bir dəqiqə bir yerdə faraqat oturmaq yox. Mal dövlət taraç oldu getdi. Özüm də düşmüşəm bugünə. Xudaya, mən nə günah eləmişdim ki, sən məni bu hala saldın? Səkdə, nə qədər özümə söz verirəm, Qurana, kitaba and içirəm ki, bundan sonra səadət adı çəkməyəcəyəm, olmur. Dəli divana kimi gecə yarısından keçmiş atlanıb gedirəm o ətraflarda, gəzirəm, yorulub axır nəfəs geri qayıdıram. Əgər bir neçə müddət də ömrüm belə keçsə, arzuma çatmasam, yəqin ki, buxovlanacağım. Neyniyim, Rüstəm bəy evini eləyib bir qars qalası, yaxın getmək olmur ki, qızı güclə aparasan, ya ki, özün vurub öldürəsən. Uzun çəkdə. Nə olardı xudaya, mənim bu divanə məhəbbətimin yüzdən biri saadətdə olaydı. Hay hay, hay hay. Nə qədər Fəxrəddin bəy gəlməmişdi, mənim genə az çox ümidim vardı. İndi o ümidlərim də kəsilib. Qalmışam naçar bir əlac. Tamam eloba mənim adımı məcnun qoyublar. Əlbəttə mən divanəyəm. Hər gah divanə olmasaydım, saadətə təşüq yetirməzdim, aşiq olmazdım. Mən hara, o hara. Saadətin məkanı asimanda gərək olaydı. Horilər içrə Allah onu yaradıb, mənim kimi divanə üçün xəta və bəla. Neyniyim? Bilsəm ki, baş götürüb getsəm, bu bəladan xilas ola bilirəm, vallah elə bu saat itərəm. Amma bilirəm ki, məqdurimiz bugün gedib sabah geri qayıdacağam, yenə o qapıda sürünməyə. Nə qədər fikir eləyirəm, dərdimin əlacı bircə şeydir. Gərək Fəxrəddin aralıqdan götürülə, yoxsa ayaq yalın, başı açıq, dərələrdə, təpələrdə məcnunam ki, məcnunam. Fərhad və Məhərrəm daxil olurlar. Təəccüblə Cahangir bəyə baxırlar. Fərhad Cahangir, nədir? Yenə siz sifətdən qan yağır. Suya basılmış toyuğa oxşayırsan. Yəqin yenə o əhvalatdır səni bugünə salan. Məhərrəm Mən ölüm Fərhad, bəri gəl, qayıdaq. Cahangiri bu halında görməkdənsə görməmək yaxşıdır. Sağ olmuş elə bil ki, xanzadaların borcun bundan almaq istəyirlər. Cahangir bəy, əlbəttə, elə deyəcəksiniz. Kötan nə bilir, qayış nə çəkir? Fərhad, yenə başlayıb rəhmətli oğlu. Buyur görək, təzədən nə var? Cahangir bəy, məyər siz mənim dərdimi bilmirsiniz. Dəxi nə lazım soruşmaq? Məhərrəm, bu köhnə söhbətdir Cahangir. Təzədən nə var, onu buyur görək. Cahangir bəy, nə olacaq? Fəxrəddin bəy gəlibdi. Ümid yerim kəsilib. Vəssalam, bundan artıq nə istəyirsən? Məhərrəm, ümid yerin kəsilib, sonra nə olsun? Evdə oturub dularvad kimi zıqqıldamaqdan ələn nə gələr? İnsan gərək dərdinə dərman axtarsın. Dərman tapa bilmədi, səbr eləsin, dözsün. Dözə bilməz, boğazına bir çatı salsın, zıqqıldamaqdan iş aşmaz. Cahangir bəy, necə ki, mən fikir eləmirəm, dərdimə dərman axtara bilmirəm. Gecə gündüz belə çevirirəm, elə çevirirəm və nə qədər fikir eləyirəm, bir əlac tapmıram.
Məyər indi mənim dərdimin əlacı Fəxrəddinin fot olmağı, yəni dərdimin əlacı insan qanıdır. İndi də deyirsiz, deyin. Məhərrəm, mən bilsəm ki, sənin dərdinə insan qanı dərman ola bilər. Vallahi, mən elə bu saat əzrailliyi qəbul eləyərəm. Dərd odur ki, mən elə dərmana inanmıram. Fərhad, Cahangir, mən ölüm, doğrusunu de. Qızın sənə heç bir az meyli var ya yox? Onunla bu barədə danışmısan? Yoxsa elə uzaqdan uzağa məcnun olmusan? Cahangir bəy, nə qədər məyər sifariş eləmişim. Cavabı həmişə bir mümkün deyil, məndən inciməsin. Bir dəfə yolda görmüşəm, cavab verdi ki, zülmə razı olma. Hərgah o fikirə düşsəz ki, güclə iş əmələ gələ, o da nahaqdır. Çünki mümkün olan şey deyil. Nitqim kəsildi, artıq söz deyə bilmədim. Yola düşüb getdilər. Yerimdən bir saat tərpənə bilmədim. Dallarınca heyran-heyran baxdım. Gözlərimdən yaş bir ixtiyar nisan kimi töküldü. Of, Məhərrəm, mən sənin yerinə olsam Cahangir, əhvalatı düz Rüstəm bəyin özünə deyərəm və qandıraram ki, qızın Rəşid bəyi doğrayan Heydər bəyin oğluna qoşulub qaçmaq istəyir. Onda bəlkə, Cahangir bəy, heç bir fən qalıbdır ki, işlətməmiş olam, nə molla, nə dərviş, nə seyid, nə cadu, nə pitik. Canımı, malımı tarımar eləmişəm. Rüstəm bəyin özünə qandırdım, o zalim oğlu gör mənə nə cavab verdi. Mənim qızım bir artıq oxumuş qızdır, sənə yaramaz. Sən bir çölçü babasan, sənə bir kasıb fəndi qız gərək. Hər kimin qızını istəyirsən, gedin bu saat alım. Fərhad, indi biz neyniyək? Qız razı deyil, atası razı deyil, evləri qars qalası, bəs nə tör olsun? Cahangir bəy, aman günüdür qardaşlar, əgər bacarsaz müzayiqə eləməyin. Məhərrəm, məhərrəm, heç fikrə getmə, sizdən savayı kömək yerim yoxdur. Məhərrəm, sən Cahangir, qəribə adamsan vallahi. Mən necə fikrə getməyim ki, Rüstəm bəy evini eləyib bir əl çatmaz qala, Fəxrəddin bəy həmçinin. Əlavə, tutaq ki, elə biz qadir olduq Fəxrəddin bəy öldürməyə. Sonra nə olsun? Cahangir, qardaşım, acığın tutmasın. Axır sən elə yerdən tutmusan ki, mümkün olan şey deyil. Səadət xanım deyəndə bir padşaha layiq qızdır. Sənin mənim tayımız deyil. Axır nə lazım olub bir bitməyən işin dalına düşək? Cahangir bəy, bayaq dedim, kötan nə bilir qayış nə çəkir. Allah səni mənim günümə salıydı. Onda bilərdin mən nə haldayam və nə çəkirəm. Neyniyim? Fərhad, rəhmətliyin oğlu. Məhərrəm də elə söz danışır ki, güya Fəxrəddin bəy öldürmək çox çətin işdir. Vallahi onu elə bu gecə öldürüm. O ki qaldı qıza, sən elə sənin çətini bir ələ keçməsi deyinə qayıracaq. Atılar düşər, axırı yumşalar. Məhərrəm, Fərhad, Fərhad, böy-böy danışma. Vallahi bu saat Fəxrəddin bəyin qapısında iki gədə var ki, bizi diri-diri yiyərlər. Nə söyləyirsən? Qız da o sən deyən qızlardan deyil, sən onu tanımırsan. Ona yaxın getmək olur. Cahangir bəy, ay uşaqlar, siz ki məni yaxşı tanıyırsınız. Mənim əlimdən nə gələr nə gəlməz, heç kim bilməsə də siz ki görmüsünüz, siz ki bilirsiniz. Məyər mən özüm Fəxrəddini öldürməkdə aciz qalmışam. Əlim gəlmir, saadətin əziyyətindən qorxuram, yoxsa mənə nə olub? Fərhad, Cahangir, bu olmadı. Qardaşım, gəhə sən deyirsən Fəxrəddini öldürmək gərək, gəhə deyirsən mən onu necə öldürüm. Bu sözlər bir-birini tutmur. Cahangir bəy, doğrusu ki, mən başımı itirmişəm. Özüm də bilmirəm nə danışıram. Yaxşısı budur ki, məni vurun, öldürün. Bir yol canım qutarsın. Vallahi, doğru sözümdür. Qanım sizə halaldır, öldürün. Məhərrəm, bilirsiniz nə var? Belə danışıqdan iş aşmaz. Fəxrəddin bəy öldürməkdən mətləb hasil olmaz. Hamısından yaxşı odur ki, qızın özünü bir tərəfə aparaq, hər nə ola ola. Fərhad, nahaq danışma Məhərrəm. Nə qədər Fəxrəddin bəy sağdır, qızı aparsan da iş düzəlməyəcək. Onda biz gərək baş götürüb elə bir tək Rüstəm bəyin əlindən bu vilayətdən qaçaq. Mən belə qanıram ki, hərgah Fəxrəddin bəy ortalıqdan götürülsə, bəlkə onda iş rast yoluna düşə. Məhərrəm, bir iş də var, onu mülahizə eləmək.
Rüstəm bəyin evində oğlu Mahmud bəyin arvadı Fəxrəddin bəyin bacısıdır. Gülbahar xanım, gərək Mahmud bəyin qaynını öldürsə, aya Cahangir bəyin işi düzələyir. Ona Mahmud bəy, Rüstəm bəy dursun bir kənarda, görək, razı olur? Canım, mən nə qədər fikir eləyirəm, bu işin axırını bir yana çıxarda bilmirəm doğrusu. Cahangir bəy, məhərrəm, sənin axırın niyə belə bir etibar oldu, ay edə? Mən haman Cahangir deyiləmmi ki, yoldaşlar cəmən qaçdılar, cəmən qaçdılar. Mən geri qayıdıb səni yaralı dalıma alıb güllə dolu yağan kimi vaxt, at kimi qaçdım. Qoymadım öldürələr. Budursun kənarda. Mən haman Cahangir deyiləmmi bir top bez attım barıdan, səni dustaqxanadan çəkdim divar üstə, sonra dalımda qaça bilmirdin nə qədər mənzil apardım? Məhərrəm, məhərrəm, qaranlıq meşədə cərrahlıq eləyib, 3 ay gündə 2 dəfə yaranı açıb bağlayan, anabacı kimi sənə pərəstar olan kim olub? Qoçaq yoldaşlarımız dağıldılar, bircə tək mən axırda qaldım sənin yanında. Məhərrəm, məyər bu əhvalatlar yadından çıxıbdı? Məhərrəm, qutardın ki, eloba sədası doğru olarmış. Cangir, həqiqət mən görürəm sən dəli olubsan. Məyər sənin işindən mən baş qaçırdıram. Eyibdir sənə, Cangir. Belə sözlər danışmaq eyibdir. Mən canımdan, malımdan əl çəkərəm sənin yolunda. Ancaq bilirəm ki, iş əmələ gələ bilsin. Nahaqdan atılıb düşməkdən iş aşmaz. Mən deyirəm, iş görək, iş olsun. Axır qardaşım, vallah, billah, tallah, Fəxrəddin bəyi öldürməkdən heç zat ələ gəlməz. Fərhad, uzun danışmaq lazım deyil. Durun ayağa gedək, rizdiyək. Bir iki gündən sonra özümüzü vuraq əcdahalar içinə. Ya onlara verən Allah, ya bizə. Hər nə ola ola. Ya Fəxrəddini öldürməyə, ya qızı qaçırmağa. Bəs salam, mənim məsləhətim belədir. İndi özünüz bilin. Məhərrəm, baş üstə, buyurun gedək. Cahangir bəy, buyurun gedək. Gedirlər, pərdə. 4-cü məclis. Vaqi olur qaranlıq gecədə. Fəxrəddin bəyin mənzilinin qabağındakı bağçada. Pərdə qalxandan sonra Şahmar bəy gəlir, əlində tüfəng. Şahmar bəy, yamanca qaranlıqdır, göz gözü görmür. Ətrafa baxır. Hacı Murad, Xəlil, çağırır. Birisini diri tuta bilsəydi nə yaxşı olardı. Onda Rüstəm bəydən bir dəfə xilas olardıq. Tutan kimi düz aparıb şəhərdə divan əhlinə verərdim. Rüstəm bəyi qarışdırardım işə, necə ki o mənim əmilərimi işə saldı. Qulaqları cırıldıya-cırıldıya gedərdi. Bir yolluq canımız qutarardı. Hacı Murad, çağırır. Hacı Murad, Xəlil gəlirlər. Şahmar bəy, uşaqlar nə var nə yox? Xəlil, ağa, hələ ki bir şey yoxdur. Amma yamanca qaranlıqdır. 2 qədəmdə adamı seçmək olmur. Hacı Murad, biricə elə hənirtədən bilmək olar ki, yaxında adam var. Allah eləsin ki, bu gecə gəlsinlər. Şahmar bəy, əgər birisini diri tuta bilsəydik, çox yaxşı olardı. Ancaq Allah xatirinə özünüzü gözləyin, yoxsa birinizi vursalar gərək biz papaq qoyub çölə çıxmayaq. Hacı Murad, qurbanı öyrətmişəm ki, onlar yaxın gələndə naqafil ayı kimi bağırsın. Kim sən? Onda hərflər bir balaca özlərini itirəcəklər. O dəqiqə birinin allam üstünü qoymaram gözün açı. Boynunun ardına bir iki döşərəm, tərpənə bilməz. O saat səriyərəm qollarını. Qutardı, getdi. Şahmar bəy, əgər bacarsan çox yaxşı olar. Yatmayın, bəlkə gec gəldilər, özünüzü gözləyin. Necə ki düzmüşəm, elə qaydada dursunlar. Hərgah ot tayasını yandırmaq istəsələr mane olmayın, qoy yandırsınlar. Xəlil, ağa, Hacı Rəsulun çəpəri tərəf adamımız yoxdur. Səməd kişinin evi tərəfdə qorxuludur. Şahmar bəy, o tərəfdən cürət eləyib gələ bilməzlər. Ancaq Hacı Rəsulun çəpərində adam qoymaq gərək. Xəlil, gərək mən özüm orada duram. Hərgah o tərəfdən gələn olsa, çünki dalı çox bərkdir, tuta bilməyəcəyəm, elə ataram qalar yerində. Şahmar bəy, çox yaxşı, dəxi durmaq geri deyil. Gedin görək Allah nə istəyib, sər hesab olun, özünüzü gözləyin. Gedələr gedirlər. Mən Fəxrəddinə deyəndə ki, qardaş, sən bu xarabanın işini bilməzsən, burada müsəlmanlar haq-nahaq bir-birinin qanını çillər,
Mənə inanmırdı. İndi özü düşüb əl ayağa. Bəs necə, oğlan, elə bilirsən ki, biz burada asanlıqla çörək yeyirik, bizim yer Almaniyadır. Bundan sonra bilərsən ki, bu vilayətdə baş çıxarmaq böyük hünər istər. Fəxrəddin bəy daxil olur əlində tüfək. Xaraba qalasan vilayət. Mən Fəxrəddin, tüfəng? Neyiniyəsən? Qudurmuş itlərdən lazımdır ki, özünü mühafizə eləyəsən. Bir adam ki, heyvandan seçilməyə, ondan əlbəttə qorxmaq gərək. Şahmar bəy təbəssümlə. Fəxrəddin bəy, bizim vilayətlə Almaniya necədir? Bir-birinə bənziyirmi? Fəxrəddin bəy, yalansa xaraba qalsın sizin vilayət. Hələ bir şey yoxdur ki, ay Şahmar. Şahmar bəy, hələ ki xeyr. Hərgah gələn olsa, kənarda bir qədə qoymuşam. İt kimi hürəcək, bizi xəbərdar eləyəcək. Fəxrəddin bəy, qoşun keçliyidə belə dolanmazlar ki, biz neçə gündür dolanırıq. Belə də vəhşi, nadan tayfa olar. Gecə gündüz yuxusuz, hər bir saatda gözləyirik, ha budur evimizi otlayacaqlar, gülləbəran eləyəcəklər. Şahmar bəy, bəs biz neyniyək ki, tamam ömrümüz belə keçir? Darıxma Fəxrəddin, Allah kərimdir. Ancaq qardaş, belə işlər sənin işin deyil. Fəxrəddin bəy, əlbəttə gedib yatacam. Ancaq buraya gəlməkdə qəstim səni görüb tapşırmaqdır ki, olmaya bir adam yaralana. Hər gəh bir adama güllə dəysə, Şahmar, elə bil ki, o güllə mənim gözümə dəyib. Bax, Allah xatirinə qan tökməyin, səy eləyin, qaçsınlar, geçsinlər. Şahmar bəy, sən ged arxayın yat, qoymaram xəta ola. Elə gördülər ki, biz sərhesabıq, özləri qaçarlar. Qorxma, qoymaram adam vurula. Fəxrəddin bəy, Allah amanında, mən gedirəm. Ancaq mən ölüm, Şahmar, tapşır ki, vurmasınlar. Eşidirsən mi, mən ölüm deyirəm, ha? Şahmar bəy, qorxma, qoymaram, arxayın ol. Gecə yarıdan keçib, ged yat. Fəxrəddin bəy, hər gah yatmaq mümkün olsa. Yaxşı, xudafiz, gedir. Şahmar bəy, xoş gəldin. Birdən elə dəli qudurmuş Rüstəm bəy özü gələ və ələ düşən nə qəribə iş olar. Hər nə desən çıxar o kişidən, beş vaxt namazdan savay. Səkdə. İş bilməmək belə olar, ha. Yalvarır ki, qoyma adama zərər yetişə. Bəli, biz onları vurmayaq, onlar bizi qırsınlar. Yaxşı məsləhətdir, valla. Görək, Allaha pənah. Gedir. Şahmar bəy gedəndən biraz sonra Fərhad və Məhərrəm daxil olurlar. Xoflu, yavaşdan danışırlar bağçada. Əllərində tüfəng. Fərhad, keçəl. Şeytanın ağlına gəlməyən iş sənin ağlına gəldi. Nərdivanı hardan qoydun? Məhərrəm, çəpərə sövkəmişəm. Təpil, təpil. Bax, bax, Fəxrəddin bəy bu özüdür. Şamı yandırıb kitab oxuyur. Bədbəxt əcəl girləyir. Mən ölüm, hələ tələsmə. Qoy görəyinə qayıracaq. Kitab oxuyur, şəklə baxır. Yəqin Saadət xanımın şəklidir. Fərhad, tamaşa yeri deyil, qardaş. Tutarlar, sən öləsən dərimizi boğazımızdan çıxardarlar. Qutar gedək. Məhərrəm, bağ içində bizi kim görə bilər? Mən ölüm, biraz səbr elə. Afərin oğlan, bəh, bəh, bəh. Fərhad, belə dur görüm, ha. Qoy yatırdım, gedək, sonra tərif elərsən. Məhərrəm, mən ölüm, səbr elə, ay edə, sən nə qorxaqsan? Bel bağ içində belə qaranlıqda adam görmək olar, adam tutmaq olar. Fərhad, bu canım ölsün ki, ya sən dəli olmuşsan, ya bizə əcəl gerləyib. Bircə fikir elə gör, hardasan, məqam nə məqamdır? Məhərrəm, sən nə ağciyər adamsan, Fərhad. Qoy bir tamaşa eləyək, görək Saadət xanımın ruh rəbanı necə oğlandır. Maşallah, afərin, həqiqətən gözəl oğlandır. Fərhad, pa, olmadı ki. Bəsdir, rəng-rəng danışma, sən Allah qoy, tamam eləyim, gedək. Məhərrəm, mənim əlim qurursun, əgər belə cavana mənim əlim qalxsa. Heyif deyil. Adam gərək onda Allahsız olsun. Fərhad, Məhərrəm, Allaha bax, bu yer Nazqəmzə yeri deyil. Məhərrəm, mən ata bilmərəm, əlim qurur. Fərhad, əstağfurullah, sən belə dur, gör mən onu necə yatırdıram. Məhərrəm, olmaz, qoymaram heç vaxt, əllərimi kəssən dişlərimlə tutub qoymayacağım, vəssalam. Fərhad, bəs nə üçün məni buraya getirmisən, yəqin ki, mənlə düşmənçiliyim var. Məhərrəm, uzun danışma Fərhad, ağıllı danış.
Sənə deyirəm, qoymaram, qoymaram, vəssalam. Fərhad, bircə də görüm Cahangirə nə cavab verəcəksən? Məhərrəm, o sənin borcun deyil. Fərhad, belə məlum olur ki, sən bizə yoldaş deyilsən, bəlkə hələ... Məhərrəm, baş aparma Fərhad, adam kimi danış. Kənarda tüfəng atəşinin səsi gəlir. Fəxrəddin şamı söndürür. Məhərrəm və Fərhad qaçırlar. Xəlil, tərpənmə, tərpənmə, boynunu savurram. Şahmar bəy, ayədə qorxmayın. Qabağla, hara qaçırsan, qoymayın ayədə. Hacı Murad, tutun ayədə, qoymayın, getdi. Tüfəng səsi, Xəlil, tüfəngə elə atmazlar, al, gəldi. Tüfəng səsi, Hacı Murad, tutmuşam, gəl ayədə, tərpənmə. Tərpənmə, öldürdüm, hara tərpənirsən? Öldürürəm bu saat. Xəlil, o birisi necə oldu ayədə? At qalsın yerində, qoyma qaçdı. Şahmar bəy, qorxma, gəldim, buraxmayın. Bağla qollarını. O birisi necə oldu, ay uşaqlar? Xəlil, o birisini apardılar. Tez-tez tüfəng atırlar və səs uzaqlaşır. Qoymayın, apardılar. Pərdə. Beşinci məclis. Vaqə olur Rüstəm bəyin bağçasında. Gecə yarıdan keçmiş. Səadət xanım, Gülbahar və Hürü danışa-danışa gəlirlər. Səadət xanım. Mənim ağlım kəsmir ki, bugün Mahmud şəhərə getmiş ola. Heç elə gün olmayıb ki, bizim evimiz bu mərtəbə yiyəsiz qala. Gədələrin biri də evdə yoxdur. Qanmıram ki, bu nə işdir. Deyirəm, yoxsa bu evi yıxılmışlar, o tərəfə gediblər. Gülbahar xanım, mən özüm də qanmıram. Mahmud gedəndə mənə dedi ki, şəhərdə işim var, bir-iki gündən sonra qayıdacağım. Hürü, mən onu bilirəm ki, Rüstəm bəy qaranlıq qovuşandan bir-iki saat sonra tüfəngi götürüb getdi. Deyəsən, elə o bədbəxt uşaqları o tərəfə getdilər. Gülbahar xanım, yavaş bir, ay qız, bu nə səsdir, ay başına dönüm. Səadət xanım, biraz sakit ol görüm. Səkdə, siz burada durun, mən görüm bu nə səsdir, bu saat qayıdaram. Gedir, Hürü, heç belə iş görünməyib ki, sənin evində bir Allah bəndəsi gəlin ola, sən gedəsən onun atası evinə od vurub qardaşların öldürəsən. Belə yox olasan sən, ay Rüstəm bəy, yox. Gülbahar xanım, Allahın qəzəbinə gəlsin görüm onu. Evi başına uçsun, tarımar olsun, Səadətin canından uzaq yerdə. Hürü, vallah əgər səadət olmaya, bu evdə mən bir gündə qalmaram. Deyirəm, nə bilim, bəlkə Allah rəhməliyə bir növ bular barışalar. Səadətin işin qutaraq, çıxaq gedək evimizə. Gülbahar xanım, yax, bu evi yıxılmış Rüstəm bəy farağat oturmayacaq. Ölənəcəm barışıq da ola bilməz. O elə məlum deyil. Səadət xanım tələsik gəlib. Hürü nənə, Mahmudun çıxasını, Əhmədin yapıncısını, papaqlarını tez buraya gətir. Tez ol, tez. Sual lazım deyil, durma. Hürü gedir. Xuday, bilmirəm biz nə günah eləmişik ki, bu qədər müsibətlər bizim başımıza gəlir. Gülbahar, titrəmək vaxtı deyil. Bu dəqiqə sən gərək gedəsən, burada artıq qala bilməzsən. Evin yıxılsın, ata, evin yıxılsın. Gediblər, qırğın olub, çoban söylüyür. Gülbahar xanım, canım sənə qurban Səadət, yoxsa atamın evi yıxılıbdır. Oy Allah, oy Allah, ölüm mənimdir. Səadət xanım, ağlamaq yeri deyil. Hürü gəlir. Gey çıxanı, papağı qoy başına. Hürü nənə, sən də, tez olun, baxa belə. İndi Allahım anında durmayın Gülbahar, məni yadından çıxartma. Gedin, Allah sizə yar olsun. Gedin, yoldan kənar, özünüz də bağçanın dalından çıxın. Ağlaşıb öpüşürlər. Gülbahar xanım gedə-gedə. Yazıq canım, vay. Yurtsuz, yuvasız canım, vay. Səadət, Səadət, ölüm yaxşıdır ayrılıqdan. Səadət xanım, Allah kərimdir, gedin, gedin. Görün mənim başımda nə müsibətlər var. Görün, gedək. Rüstəm bəy görüm iki gözlərindən olsun. Hirsi başında çatlasın. Ağlaya-ağlaya gedirlər. Səadət xanım tək. Tez gedin. Yoxsa rast gələ bilərsiz. Çoban gətirən xəbərdən belə görünür ki, böyük dava olub. Hər iki tərəfdən ölən olub. Xudayı, səni and verirəm öz böyülüyünə. Hər gah bir xəta olubsa, o xəta qardaşımdan, atamdan uzaq olsun. Ölüm mənimdir Allah. Allah, sən özün Fəxrəddinə qıyma. Yazıqdır, nakamdır.
Mən də yazığam. Xudaya, rəhmini kəsmə. Bir belə müsibət kifayətdir. Dəxi tav eləyə bilmirəm. Səs gəlir. Səadət xanım irəli durub. Kimsən? Yaxın gəlmə, adını de, yoxsa... Rüstəm bəy bağçadan. Mənəm Səadət, qorxma. Səadət xanım. Salamatsız mı ata? Dəxi məndə can qalmayıb. Belə iş olmaz ki, siz mənim başıma gətirirsiniz. Rüstəm bəy, qorxma qızım. Bir elə artıq iş olmayıb. Sən ged içəri, yad adam var. Səadət xanım. Bir elə iş olmayıb, nə deyən sözdür ata? Bəs Mahmud anı? Allah məni öldürsün, qutarsın sənin əlindən. Rüstəm bəy, sənə deyirəm, bir elə iş olmayıb. Ged, qalmaq hal eləmə. Cəmaatı burayı tökmə. Mahmud bəyi Əhməd bəy qoluna girib yavaş-yavaş gətirir. Səadət xanım, oy, qardaş, bacın ölsün, ay qardaş, sənə nə olub, ay qardaş. Rüstəm bəy, Səadət, çığırıb-bığırıb aləmi, buraya tökmə, Allah xatirinə. Mahmud bəy zəif səslə, qorxma, Səadət, qorxma, sənə mən söz verdim, mən deyən olmadı, Allah işidir. Rüstəm bəy, bir yastıq, tez ha, tez. Səadət xanım qaçır yastıq gətirməyə. Qorxma, yassar, mərdanə ol, otur rəhmət, gir qoltuğuna, ha belə. Mahmud bəy, dələsməyin, qoyun biraz dincəlim. Səadət yastıq gətirir, of, yavaş, yavaş. Rüstəm bəy, gərək soyunduraq, soyunmasa olmaz. Əhməd, başın qalxız, ha belə, indi rahatsan mı oğul? Güllə hardan dəyib, ha gedəm. Səadət xanım, o güllə bacının gözlərinə dəyəydi, ay qardaş, yazıq qardaş, dincəldin mi, ay ata, dincəldin mi? Rüstəm bəy, bir qayçı, tez ha, yara gərək bağlana, bağlanmasa olmaz, bəlkə xətərli yaradı, qolunu belə başına dönüm çıxart, Əhməd. Mahmud bəy, yavaş yavaş tərpətmə, qoy biraz dincəlim. Əhməd yaraya baxır. Rüstəm bəy, qan çoxmu gedib, ay gədə? Əhməd, bilmək olmur ayağa, indiyə kimi axdı getdi, qanına qayırır. Səadət xanım gəlir əlində qayçı. Sən belə dur, Əhməd, bacın gözlərinə qurban qardaş. Əhməd, belə tut, ha belə, yavaş, tut buradan, çıxart, yavaş-yavaş, bu saat canım sənə qurban, çıxart, ha belə. Rüstəm bəy Səadətə, indi sən belə dur, özün də buradan get. Əhməd, üsullu böyür üstə çevir, yaxşıdır, çox incitmə, bu yaranı bağlasan yaxşı deyil. Səadət xanım, elə demə, deyinən ki, evin yıxılıb, bəs salam. O güllə bacının sağ gözünə dəyəydi, ay qardaş. Axır sənin işin vardı elə yerlərdə, yazıq qardaş, mehriban qardaş. Dincəl ata, evi yıxılmış ata, dincəl. Rüstəm bəy, Mahmud, niyə danışmırsan, ay başına dönüm. Mahmud, başım biraz dikərd, ay gedə, bu vəli hansı cəhənnəmdə qaldı bilmirəm. Əhməd, ağa Cahangir bəyi vəlini tutdular, yazıqlar şir kimi əlləşirdilər, olmadı. Zalim uşaqları güya ki, bizim yolumuzu gözləyirlərmiş. Səadət xanım Mahmuda baxıb, oy qardaş, ata evin başına uçsun, ata barı üzünü qibləyə çevir. Rüstəm bəy, Mahmud, axır sən Rəşid bəyin qardaşısan, niyə belə yassar olursan? Mahmud, niyə dinmirsən, qoca atan sənə qurban. Səadət xanım, bacın gözlərinə qurban qardaş, Allahı çağır, salavat çevir, kəlməni de, ürəyinin sözünü de, nakam gedən qardaş. Mahmud bəy zəif səslə, Gülbahar. Səadət xanım, Gülbaharı çağırın mı gəlsin? Rüstəm bəy, canıma od salma, ciyərimi dağlama, nakam gedən oğul. Taxsır məndədir ay oğul, mən ölməliydim, mən. Mahmud bəy, Gülbaharın xatirinə dəyməyin, incitməyin. Səadət xanım, qorxma ay qardaş, mən ölənəcən qoymaram Gülbahara güldən ağır söz deyilə. Gülbaharın sənə qurban, bədbəxt qardaş. Rüstəm bəy, ay oğul, aman günüdür, mənim evimi yıxma, məni imansız eləmə. Əhməd, o güllə dəyəydi mənim sağ gözümə, ay ağa, ay yazıq, fəqir ağa. Elə adam vurmayın deyib yalvarırdın ayağa, məzlum ağa. Rüstəm bəy, bircə səsini çıxardı ayağa. Malım dövlətim sənə qurban ayağa.
Evime od düşeydi Mahmud, dilim quruyaydı Mahmud. Saadat xanım, sən qardaşımı tufana verdin ata, sən yıxdın evimizi, yurdun dağılsın ata. Mahmuda baxıb, oy başınıza dönüm, qardaşım keçinir, üzün qibləyə çevirir, evi yıxılmış ata, yurdu tarmar olmuş ata, barı qoyma qardaşım quransız keçinə. Ay Allah, yazıq qardaşım. Mahmudu qucaqlayır. Rüstəm bəy Mahmuda baxıb, Əhməd, xalçadan tut, belə çevir, dilim quruyaydı oğul. Üzünü qibləyə çevirirlər. Biraz da belə, səni namus yolunda bada verdim oğul. Əhməd, yüyür molla dalınca. Əhməd, evimiz yıxıldı, a başına dönüm, bu şəhidə nə quran? Gecənin bu vaxtında molla nə qayırır, yetirməz, keçibdir. Səadət xanım tez Quranı götürüb, ay qardaş, ay qardaş, qulaq as, gör bacın üstündə necə Quran oxuyacaq. Quranı açır, Bismillahirrahmanirrahim. Qəş eləyib yıxılır. Rüstəm bəy ayaq üstə başa açıq, ay edə, o xəncəri sox mənim rəyimin başına, atam sənə qurban, məni öldürün. Ay cəmal, mən bir imanı dünyada sağ qoymayın, başınıza dönün. Mahmud, Mahmud, ev eşiğimi bu saat od vuracağım Mahmud, səndən sonra mənə heç zad lazım deyil Mahmud. Əhməd, Əhməd, od gəti, küləş gəti, yurdumu gərək xaraba qoyam. Gedə gedə, oy Mahmud, oy Mahmud, belimi sındıran oğul. Əhməd, qutardın ağa, dünyanın qiylü qalından, heyif sənə, səndən sonra mən bu evə üz döndərmərəm, qanını əvəz eləyib baş götürüb gedərəm, and olsun sənin bu canına, külfətdən əl çəkib vətəni atıb yurd yuvanı dağıdıb baş götürüb gedəcəyəm, ta bu ömür olmadı, üzündən öpüb özümü sənə qurban dedim. İndi ged qəbirdə rahat yat, qanında qan elərəm, qorxma. Gedə gedə, ağa, mehriban ağa, rəhimli ağa, nakam ağa. Pərdə. 6-cı məclis. Vaqə olur Fəxrəddin bəyin mənzilinin qabağında olan bağçada. Əhməd ətrafa baxa-baxa gəlir. Ay bir vəfa puç dünya, bu az müddətdə gör necə gözəl oğlanlar bada gedib. Rəşid bəy getdi, Mahmud bəy getdi, Vəli kimi əjdaha qalada axırıncı yaradan tələf oldu getdi. Cahangir bəyin yurdu yuvasını dağıtdılar, canı dustaq xanada çürüyür. Rüstəm bəy kimi pəhləvanın beli bükülüb, özü dönüb bir yumağa. Bu nə gündü mən özüm çəkirəm, bu nə candı mən özüm saxlayıram. Yurdum itib, yuvam dağılıb, olmuşam qaçaq. Gecə gündüz bir saat bir yerdə otura bilmirəm. Dərd bilənlər getdi, dostlaşına getdi, mən tək qalıb nə olacağım? Əhdimə vəfa elərəm. Ondan sonra göz dolu yaş üzüm tutmuş vətənə, cigər dağlı ahnalə elərəm. Külfəti tapşırıq, tapşırıb həq dadinə baş götürüb biyabana gedərəm. Tüfəngini sazlayıb gizlənir. Fəxrəddin bəy gəlir bağçaya. Acı Murad, bugün gələn qəzetləri gətir buraya. Heç belə yorulmamışdım ki, bugün yorulmuşam. Bizim bu cəmaatla məyər iş görmək olar. Günbəgün, saat ba saat nə qədər yaxın bələd oluram bunların xasiyyətlərinə. Bir o qədər aşkar görürəm ki, bir günlə bahar olmaz. Dəxi məni təngə gətiriblər. Ovqatım olub təlx, ələlxüsus biçarə Mahmudun müsibəti məni hər şeydən artıq yandırır. A kişi, belə murdar vilayət olar. Bu mərtəbədə vəhşilik, nadanlıq olar. Tfu! Mənim bu heyvan qardaşıma nə qədər yalvardım, təvəqqə elədim ki, xəta olmasın, nahaq qan tökülməsin. Genə olmadı. Kimdir müqəssir? Müsəlman qardaşın vəhşi nadanlığı. Biçarə, yazıq Mahmud, heç nahaq yerə tələf oldu getdi. Allah Rüstəm bəyə lənət eləsin, üzün hər iki dünyada qara eləsin. Hacı Murad bir səndəli gətirir, bir cüt şam və bir miz. Hacı Murad, Xəlil necədir, yarası sağalıbdır mı? Hacı Murad, yaxşıdır indi ağa, gədə az qalmışdı ölsün, qoçaq həkim əcəb kömək elədi. Bir-iki gün olur ki, azarxanadan çıxıbdır.
Fəxrəddin bəy, çox şadam. Hacı Murad, səhər tezdən gedərsən Əhməd bəyin yanına və bir araba da apararsan, təhəng çubuğu verəcək getirərsən. Əlavə bağbanlara deyərsən ki, aşağı bağı tamam kəllə sər eləsinlər. Özüm də gələcəyim. Hacı Murad, bəli ağa, baş üstə. Fəxrəddin bəy qəzetə baxıb. Gedə bilərsən, Hacı Murad baş vurub gedir. Vallahi billahi, doğru yazıblar. Haqları var. Bizim kimi vəhşi tayfanın dünya üzündə gərək yeri olmasın. Mollalar bizim axırımızı yetirdilər. Hara baxırsan, heç bir könül şad eləyən şey görmürsən. Bundan artıq bədbəxtlik ola bilərmi ki, sən öz evində bir saat qorxusuz rahat otura bilməyəsən, küçələrdə, yollarda qorxusuz gəzə bilməyəsən. Heyif sənə, gözəl şəriət. Heyif sənə, gözəl İslam ki, biz vəhşi olub qədir qiymətini qanmırıq. Tüfəng atılır. Fəxrəddin bəy yıxılıb tez qalxır. Hacı Murad tələsik gəlib onu qucaqlayır. Hacı Murad, ay başınıza dönüm, amanın günüdür, gəlin. Nə oldu ayağa, nə oldu başına dönüm? Fəxrəddin bəy, bir mürüvvət oğlu, bir insaf oğlu. Hacı Murad, ay dad, ay fəryad, amandır, gəlin, ay başınıza dönüm. Gəlsənizmi Şahmar bəy, Xəlil? Fəxrəddin bəy, məni oturt, həkimi çağır. Xudaya şükür, qəribə müsibətdir. Müsibəti müsəlmanan, əhşilik, ilimsizlik, nadanlıq. Bəli, nə inəmək olar, qəza işidir. Şahmar bəy əlində tüfəng, Mələk xanım, Gülbahar, Xəlil qolu boynundan asılı tələsi gəlirlər. Hacı Murad Şahmar bəydən tüfəngi alıb qaçır. Şahmar bəy Fəxrəddini qucaqlayıb, Xəlil, həkim, tez, qorxma başına dönüm, qorxma, canım sənə qurban. Hacı Muradın çöldən səsi gəlir. Hacı Murad, ay namərd oğlu namərd, hara qaçırsan, qanını içəcəyəm. Qaçma gedə, vallah səndən əl çəkməyəcəyəm. Tüfəng atılır. Mələk xanım, Allah amandı, Allah amandı, Allah özün rəhmələ, qorxma gözlərinə qurban. Oturur Fəxrəddinin yanında. Oy, oy, ay Fəxrəddin, bu nə işdi biz düşdük? Gülbahar xanım Fəxrəddinin ayaqlarını qucaqlayıb. Oy, oy, qardaş, oy, yazıq qardaş. Fəxrəddin bəy, qorxmayın, qorxmayın. Çıxart libasın. Ərgah ağciyərə dəyməmiş olsa ümid var. Şahmar bəy, burada ağciyərinə qayırır, a başına dönüm. Sən bircə qorxma, soyundurur. Qorxma canım sənə qurban, bu saat. Gülbahar, bir yaylıq, tez, bir də yastıq, tez. Gülbahar gedir. Fəxrəddin bəy, arıxmayın. Mələk xanım, atam anam o tökülən qanına qurban oğul, çırağımı söndürmə Fəxrəddin. Oh, yandım ay Allah. Şahmar bəy, tez ol ay qız, yaylıq. Fəxrəddin bəy, darıxma Şahmar, Allaha pənah. Şahmar bəy, Şahmar adlı qardaşın olmayaydı Fəxrəddin, belə müsibət görməyəydi. Gülbahar xanım yaylıq və yastıq getirir. Qoy buraya, ha belə, uzan, uzan canım sənə qurban. Yaranı bağlayır. Fəxrəddin bəy, həkim necə oldu, nəfəsim darıxır. Gülbahar, darıxan nəfəsinə günü qara, bədbəxt bacın qurban Fəxrəddin. O, yazı qardaşım. Hürü tələsi daxil olur. Güllə kimə deyib, a başınıza dönüm. Bu nədir Allah, bu nədir? Fəxrəddin, Fəxrəddin, mən səni bu əmcəklərimlə məsləmişəm. Fəxrəddin, amanın günüdür Fəxrəddin. Evin yıxılsın Mələk xanım. Başına əlləmə düşsün Mələk xanım, dincəldinmi? Dincəldinmi? Mələk xanım, ay cəmaat, məyər ciyərimdən çıxan tüstünü görmürsüz? Yandım ay Allah, dilim lal olaydı Fəxrəddin, gözlərim kör olaydı Fəxrəddin. Gülbahar, oy Şahmar, bir belə də qan gedərmi? Qoyma başına dönüm, amandı Allah, amandı Allah, sən özün rəhmələ, bizə yazığın gəlsin. Fəxrəddin bəy, həkimin köməyindən keçibdi, mənə biraz su. Mələk xanım, su vermək olmaz Şahmar, Şahmar, dur qəbirdən, Heydər, dur qəbirdən özünü mənə yetir, Heydər, gəl, gəl Heydər, gəl gör əziz balan nə gündədir, nə halətdədir, Heydər, oy ciyərim yandı. Qəş eləyir, hürü yaraya baxıb, can, can Fəxrəddin. Əllərin quruyaydı düşmən, belə çevir, qan içəri dolmasın. Şahmar,
dincəl mələk xanım. Fəxrəddin bəy, macal vermədi. Bir vaxt, heyf. Gülbahar xanım, ay başına dön. Həkim necə oldu? Ayata, ayata, evinə ot düşəydi, ayana, yurdun tarımar olaydı, ayata. Fəxrəddinə baxır. Həkim necə oldu? Başınıza dönüm, həkim, həkim, həkim. Qaçır çölə. Şahmar bəy, ürəyin incidirmi qardaş? O güllə mənim sağ gözümə dəyəydi Fəxrəddin. Fəxrəddin bəy, məktəb xana, azar xana məndən sonra tək nişanədir. Dağıtma, səadətə hörmət eləyin, düşməni bağışlayın. Şahmar bəy, Şahmar addı qardaşın ölsün Fəxrəddin, yaman yerdə evimizi tarmar elədin. Fəxrəddin bəy, Şahmar. Şahmar bəy, can Şahmar, nədir başına dönüm, sözünü de. Fəxrəddin bəy, səadət. Şahmar bəy, hürün ənə, canım sənə qurban. Səadət xanım qonşuluqda dayısı evindədir. Çağır gəlsin, ciyərim otlanır. Fəxrəddin. Hacı Murad, Xəlil daxil olurlar. Hacı Murad, ağa, səni bu hala salanı cəhənnəmə vasil elədim. Amma heyif sənə, kaş o güllə mənə deyəydi. Ölüm Allah əmridir, ağa, ancaq. Ağlamaq qoymur danışmağa. Xəlil yaraya baxıb, üç atlı göndərdim həkim dalınca. Həkim gəlib buraya, bu yaraya neynəsin? O güllə mənə deyəydi. Kaş bu yaradan öləydim, səni bu halətdə görməyəydim. Yazıq ağa, məzlum ağa. Fəxrəddin bəy, Əşhədü ən lə iləhə illəllah, Əşhədü ən Məhəmmədən Rəsulallah. Mələk xanım ayılıb, Heydər necə oldu? Onu buraya çağır, indi bu saat buraya gəlmişdi. Heydər, Heydər, aparın məni salın quyuya, atam anam sizə qurban. Fəxrəddin, vay, cavan oğlum, vay. Heydər, gəl, gəl gör nə günə düşmüşük, gəl oğluna toy elə, Heydər. Qəş eləyir. Saadət xanım daxil olur Hürü ilə. Belə dur. Hürüyə oturur Fəxrəddinin yanında. Xəlil, Hacı Murad, çölə çıxırlar Şahmar bəy. Fəxrəddin, bir gözünü aç, gör bizə kim gəlibdi. Saadət xanım, Fəxrəddin, mən səni bir yekə pəhləvan hesab edirdim. Bəs sən beləymişsən? Fəxrəddin bəy Saadətin əlindən tutub. Ağlama, mərdanə ol. Qəza işidir. Təzə bağda dəfn eləyin. Qan tökmək kifayətdir. Saadət xanım, mənim bu yanan ciyərimi göz yaşı söndürməz. Əlindən öpür. Fəxrəddin, necə gözəl arzularımız qaldı Fəxrəddin. Bu dünya necə puç dünyaymış Fəxrəddin. Heyif sənə, heyif sənə. Bu pis murdar ömrü müsəlman qardaş dəxi bətər eləyib. Bu müsibət məyər nadanlıqdan, elmsizlikdən deyil. Hürü. Fəxrəddin, nə qayırırsan, a başıma dönüm. A başınıza dönüm, qoymayın, aman günüdür. Fəxrəddin keçi, vay, evin yıxılsın mələk xanım. Yurdun itsin mələk xanım. Mələk xanım dəli sifətində qalxıb, yanıram, vallah yanıram, billah, üstümə su tökün, başınıza dönüm. Heydər, Heydər, gəl, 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 Şahmar qoyma, evimizə od düşüb, ay aman yandıq, yandım, yandım, ay Allah. Qəş eləyir. Şahmar bəy diqqətlə baxıb, belimi sındırdın qardaş, ümid yerimi kəstin qardaş. Gedir ağlaya-ağlaya. Saadət xanım, Hürü nənə, mələk xanımı apar çölə, biçarə dəli olacaq. Hürü mələk xanımı duruzub aparır. Dur gedək, yurdu başına uçmuş, hanimanı dağılmış, dur gedək, dur, öz əlinlə evini yıxdın. Mələk xanım, apar məni sal quyuya, atam anam sənə qurban Hürü, Fəxrəddin balam vay, cavan oğlum vay, Heydər. Gəl, balamın sevgilisi yanındadır. Gəl, gəl, toy elə. Heydər, gəl, gəl, gəl. Gedirlər. Səadət xanım tək. Belə namərdlik olmazdı ki, sən elədin Fəxrəddin. Uf, ürəyim bir dağ çəkdin. Ölənəcən yandıracaq Fəxrəddin. Mən səni bu mərtəbədə istəməsəydim Fəxrəddin, bir dəqiqə bu dünyada sağ qalmazdım. Ölsəm əziyyətdən xilas olan Fəxrəddin.
onu istemirəm. Nə qədər canım sağdır, sənə təziyyədar qalacağım. Gündə 5 vaxt qəbrinin başına dolanıb azarxanada, məktəbxanada mücavirlik eləyəcəyəm. Səndən sonra ömrüm uzun ola bilməz. Fəxrəddin, vəziyyət eləyəcəyəm qəbrimizi bir eləsinlər. Heyif sənə Fəxrəddin, bu vəhşi nadanlar sənin qədr qiymətini bilmədilər. İndiyə kimi həya qoymayıb əlindən öpüm, amma indi üzündən öpəcəyəm. Ayrılıqdır Fəxrəddin. Qucaqlayıb öpür. Nəfəsin gəlmir. Bismillahirrahmanirrahim. Xudaya, mən necə bədbəxt yaranmışam ki, gör kimlərin üstündə Quran oxuyuram. Məyər belə müsibət çəkmək olar? Dağlanmış sinəmi parə-parə eylədin Fəxrəddin. Bismillahirrahmanirrahim. Ciyərim dağlandı Fəxrəddin. Fəxrəddini qucaqlayıb qəşş eləyir. Sədayı qayibanə oxuyur. Vah həsrəta qoydu fələk binəva səni. Aləmdə dərd çəkməyə gördü rəva səni. Dünya evində olmadı bir yaxşı gün nəsib, övrətlər içrə eylədi bəxti qara səni. Nar təhsil və elmə, mədəniyyət və mariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əlçatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, mariflənməni təşviq eləməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır.